Salam, hörmətli izləyicilərimiz. Xırdalanda Ağ Parkın yaxınlığında belə bir çotaqlı evimiz satışa çıxıb. 105 kvadratdır ümumi evlə torpağın sahəsi, 105 kvadratdır. Qubçalıdır. Belə bir həyəti var, gördüyünüz kimi. Ağ Parkın yaxınlığındadır. Belə geniş həyəti var. Yeri abrisovqaya döşənir. Kupçalıdır, mülkiyyətdir. Evin də kupçası var, torpağındır. Daxil olaraq evə. Təmirdən təzə çıxır. Bura geniş salıdır. Üç otaqlıdır. Bura mətbəxidir. Bura zal. Sanuzer qovşağı. İkinci otağı. Bu evin qiyməti 36.000 manatdır. Kupçalıdır. Bu üçüncü otağı. Qiyməti 36.000 manatdır. Tam mülkiyyətdir. Qazı suyu işığı var, həyəti var. Real alıcılarda cüzə indirim olacaq. Satışda bundan da başqa evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni satışa çıxan evlərlə məlumatınız olsun.